xanım, hər vaxtınız xeyir olsun. Xəzərə baxırsınız, bilirsiniz ki, bu gündə, bu saatda həmişə söhbət musiqidən gedir. Ən azı yaxın 70 dəqiqə ərzində. Sizə həm söhbətimizlə, həm musiqimizlə bugünün yorğunluğundan, gərginliyindən uzaqda qalmağı həm tövsiyə edirik, həm də sizi buna dəvət edirik. Bugünkü qəhrəmanımızın yaradıcılığının əsas qayəsi Azərbaycan xalq musiqisidir. Azərbaycan xalq musiqisi ifaçılığında, muğam ifaçılığında görkəmli isimlər, ustadlar, əfsanə isimlər çoxdur. Bugünkü gənc nəsil onların cızdığı o yolu, cızdığı o cığırı davam etdirir. Kimisi uğurlu, kimisi də özünə görə müyənnə bir fəaliyyətlə. Amma bugün dəvət etdiyimiz xanım iştirak etdiyi muğam müsabiqəsindən bugünə qədər hər zaman öz sənətində, öz janrında bir keyfiyyət nümunəsi olmağa çalışıb və buna nail olub. Əslində, müasir insanın daha çox şikayətləndiyi məsələ vaxt azlığı məsələsidir. Xüsusən də işgüzar xanımlar vaxt azlığından şikayətlənirlər. Həm ailəni, həm işi bir arada inkişaf etdirmək, yürütmək olmur deyirlər. Amma bugünkü qonağımızla, bugün aparacağımız söhbətlərimizlə və qonağımızın timsalında sizə göstərəcəyimiz nümunə ilə sizə bir daha sübut etmək istəyirik ki, mümkündür. Eyni zamanda həm ailəni, həm işi, həm yaradıcılığı gözəl səviyyədə davam etdirmək olar. Əgər bu sənətə və həm də öz ailənə böyük sevgi və hörmətin varsa. Bugünkü qonağımız əməkdar artist, həmçinin pedaqoji fəaliyyətlə məşğul olan Bəyim xanım Vəliyevadır. Saldı beni bir saldı.
gəl yeyib yetişib sən son nəfəsimə Gəl yeyib yetişib sən son nəfəsimə Oğlum gözlərini qurban getmə Günahkar sen oldun Ağlayan bilir günahkar sen oldun Götür aralıktan bu kanı gitme Bir lokman elinden Şefa istemeyen Bir yeyir olman elinden Şefa istemeyen Sensiz cennet olsa Sensiz cennet olsa Sefa Unsuz da gümanı yayayım, yoktur sabaha Unsuz da gümanı yayayım, yoktur sabaha Öldürüp mezlumu yayayım, batma günaha İmansız mıya geçsin onu dərgaha Çıla təliye din imanı getmə Getmə ay dərdimi Dərmanı getmə Belə çıla təli din imanı getmə Çöllerde
Hoş gelmişsin Azim. Hoş gördük. Şad oldum sizi görməyimə. Bizi izleyen çok hörmətli tamaşaçılarımızı salamlamaq istəyirəm. Ümid edirəm ki onların bugünkü gündə musiqi ruhlarını gözəl notlara kökləyəcək inşallah. Mənim heç buna şübhəm də yoxdur. Açığı trendə çevrilməyi hər kəs arzu edər də yəqin ki. Amma bu istiqamətdə belə özün kimi qalmaq çox vacibdir. Və özünə çox tələbkar yanaşmaq da, bu da peşəkarlıqdan irəli gələn bir keyfiyyətdir ki, bunları illər uzun müşahidə etdik sənin yaracılığını. Mən sən deyə müraciət edirəm, çünki hesab edirəm ki, aramızdakı o illər ki, tanışıq bir-birimizə artıq sən deyə müraciət edə bilərik, əzim biz görür neçə ildir. Təbii demək olar ki, sənin də yenicə başladığın bir dövrüydü muğam müsabiqəsindən sonra. Belə deyərdim də, yaradıcılığımın ikinci mərhələsi mən əslində 92-ci ildən sənətlə məşğulam teli məkanlarda, amma ki, belə deyərdim, yaşımın belə ən pöhrələnən vaxtı, bəli, 2005 televiziya muğam müsabiqəsində baş verdi və səninlə də tanışlığım məhz 2005-ci ildən tamamilə doğrudur. Oldu. Bugünkü günə qədər nə yaxşı ki, səni tanımışam. Çox şadam. Mən də çox şadam. Yəni ki, əgər bir insan özünə hörmət qoyursa, mənə elə gəlir ki, ailəsinə də hörmət qoyacaq, övladına da hörmət qoyacaq, sənətinə də hörmət qoyacaq. Doğrudur. Ona görə də bunları tandem şəkildə daşımaq, yürütmək, bəlli bir yerlərə çıxmaq təbii ki, illər tələb eləyir, zəhmət tələb eləyir ki, sən də bu qəbildə insanlardan sanki həm gözəl ailəm var, gözəl balalarım var. Deyirlər ki, seçim qarşı ya onu seçməlisən, ya bunu ki, bəlli bir yerə gedəsən, elə deyil. Sən də mənim sözümə şərik ola bilərsən ki, mümkündür ikisini bir arada daşımaq. Çox təbii ki, çox çətindir, həddindən artıq çətindir. İki qat, belə deyək də, əziyyət tələbəyi. Sənətdə necə əziyyət çəkirirsə, yəni iki qat həm ailə, həm sənət bunları daşımaq, üstəgəl valideynlik məsuliyyəti, xanımlıq məsuliyyəti də bir başqadır. Əgər istəyiriksə, adamın əziyyətinə heyfi gəlir illərinə ki, yenə deyirəm, mən 92-ci ildən bu günə qədər cırmaq-cırmaq, əziyyət, indi asandır tanınmaq təbii ki, amma o dövrdə bir telekanal var idi, ifaçı çox az idi, çox çətin, yəni ki, süzənəklər çox idi, ələkdən keçirilirdi, tandemlər var idi, amma indi nəyə necə istəyirsən elə oxuya bilərsən, nəyə necə istəyirsən elə təqdim edə bilərsən ki, o daha tez tanınır, amma bu baxımdan təbii ki, çətindir, amma çalışırıq ki, bunu daşıyaq. Tək ki, həmişə alınsın, Bəyim xanım, mən sən danışa-danışa fikirləşirdim ki, yaradıcı insan, sən səhnə
insanı. Səhnədə olunca o alqışı, o tərifi eşidincə xoşbəxt olur. Və bir yaradıcı, belə deyək də, ruhlu insan səhnədən həmişə o gücü alır. Amma səhnədən indiyində o işıqlar sönür. Səninlə alqışlayan çox sayılı publikan yoxdur. Nə sənin çıxışını gözləmir. Sən sadəcə hamı kimi səhnədən düşürsən və çox rəmzi də olsa o üzündəki o qrimi silib çıxırsan yola və düşünürsən ki, mən evə gedirəm. Evdə, bax bu məqamda çox vacib bir məsələ ortaya çıxır. Whitney Houston'ın bir mahnısı var, Run To You. Orada çox maraqlı bir misra var. Mən həmişə onu düşünürəm ki, həqiqətən o özü yaşayaraq bunu deyir ki, səhnədən düşüb evə qayıdanda çox vacibdir ki, sən qapını açıb evə girəndə evdə kimsə olsun, evdə kimsə yoxdursa, səni heç kim gözləmirsən, artıq sənin bir fərd kimi o qədər də xoşbəxt deyilsən. Bəli, i̇nsan var tənhalığı ilə barışır, insan var sürdüyü həyatı özü üçün rəhbər seçir və onu o yolda addımlayır. Amma mənim üçün çox vacibdir ki, evə gələsən, heç qapını açarla açmayasın, çünki artıq içərdən açan var. Səni qucaqlayaraq gözləyən ailə üzvlərinin olması bu çox böyük bir neymətdir, həqiqətən. Çox böyük neymətdir, həm də insanın bütün, yəqin ki, səni deyil elədir, gün boyu ki, nə qədər stres, həyəcan, işlə, ora qaç, bura qaç, o səhnə, bu o eləyirsən, gün boyu o qədər yorğun olursan. Amma içəri girəndə ki, o uşaqlar səni qucaqlayır, öpür, insanın bütün bir anlıq yorğunluğu yox olur, gedir, tamamen, tamamen. Bir də var ki, səni, məsələn, öz payıma deyirəm, iki uşaq qucaqlayır, bir də var beş uşaq qucaqlayır. İki uşağın qucaqlaması ilə beş uşağın qucaqlamasının arasında çox böyük bir fərq var. Necə bir hissdir, beş övlad qaçırım, Allah saxlasın hər birini, Allah bütün balaları qorusun. Necə bir hissdir, bax o beş övlad, necə çatdırırsan? Bütün ailələrə arzu eləmək istəyirəm ki, hər bir evdən körpə səs eşidilsin. Allah heç bir qucağı boş qoymasın, olmayanlara da Allah tezliyinə nəsib eləsin inşallah. Beş evlat təbii ki, çətindir. Mən tək bir bacı, bir qardaş olmuşuq ailədə. Allah bütün ölən valideynlərə də rəhmət eləsin, qalanlara can sağlığı versin. Yəni, mən bilirsən də, anamı çox vaxtsız istirdim. Bu baxımdan o qədər əziyyət çəkdim, mənim bacım olmadı, yəni o qədər belə əziyyət çəkdim, o qədər də Allah qardaşıma da can sağlığı versin, Allah bütün qardaşları qorusun, amma bilirsən, nə qədər, ana olanda onun fərqinə varmırsan, bəlkə də ki, tək sən, cütsən, olsun, olmasın, amma o da olmayandan sonra hiss edirsən ki, bir yanın elə bir ki, boş qalır. Boş qalır. Təbii ki, ana yeri verməsə də, amma ən azda dərdləşəcəyin, bölüşəcəyin bir sirdaşın. Ona görə həmişə arzulurdum ki, bacının bacısı olsun, qardaşın qardaşı olsun, həmişə ki, heç bir tək qalmasın da indi. Necə yaşları var bəyim? Böyük qızımın 11 yaşı var, ikinci qızımın 10 yaşı var, ikizlərimin 6 yaşı var, balacamın da 4 yaşı. Maşallah, gör nə gözəl bir mənzərədir. Yəni, ekiz də var, böyüyü də var, kiçiyi də var. Yəni, müxtəlif cürə övladlar var. İçində musiqiçi olmaq istəyən, həvəsi olan, istedatı olan var? Musiqiçi olmaq deməyim. Musiqi duyumları olan böyük qızımla, bir də ekizimin bir tayı var ki, çox belə, yəni, səsləri var, istedatları var, musiqi duyumludurlar. Amma ki, inşallah ki, başqa bir sənət gəlsə. İstəyərəm ki, musiqidən anlayış olsun, ən azı. Detonu seçsinlər, məsələn, aritmiyadan xəbərlər olsun özləri üçün həvəskar kimi. Amma inşallah ki, yəqin ki, başqa bir peşə sahib olarlar. Sən özün də hüquqşünas olmaq istəyirdin. Yadındadır. Axı, sənin özündə belə bir istəyin vardı. Bugün peşman deyilsən ki, hüquqşünas olmadığına. Yox, yəqin ki, Allahın yazdığı bir qədərdir, qismətdir. Yəni, özüm bilirsən, mən istəyərəkdən bu sənətə seçib gəlməmişəm. Yəni, gözümü açandan artıq həyatı duyandan sənət seçimi vaxtına gələndə artıq hər şey gecikdi. Mən bu sənətdə artıq bəlli bir yerlərə gəlmişdim, bəlli bir çevrədə tanınırdım. Ona görə gec olduğu üçün, amma inşallah ki, övladlarım mənim arzu istəyimi doğruldarlar. Hər hansı sahədə olurlarsa olsunlar, çox vacibdir ki, hərəsi öz məsləyinə tam mənasında xidmət eləsin, tam yiyələnsin. Əsas odur, hər kəs öz peşəsinin yaxşı bilicisi olsa, yaxşı bir yerlərə gedib çıxa bilərik inşallah. Təbii ki, o kamil bir palancı olsa da insan yaxşıdır, yarımçıq papaqçılıqdan məsələsi həqiqətən çox aktualdır. O ki, ya valideynlər övladlarını bir istiqamətləndirəndə, ya övladlar özləri artıq sənət seçimi məsələsinə gələndə ki, düşünürlər ki, birinci növbədə pul qazanın. O işdən heç vaxt qeyir çıxmır. Çünki maddiyyat, ödəniş, bunlar hamısı sonradan artıq insanı tapan bir
məsələdir. Əgər yaxşı həkimsənsə, yaxşı müəllimsənsə, yaxşı xanəndəsənsə və yaxud yaxşı operatorsansə, yaxşı rejissorsansə, yəni sən istənilən halda sən arzu olunan və axtarılan birisi olacaqsan. Yəni əsas niyyət birinci növbədə peşəkar olmaqdır, kamil bir mütəxəssis olmaqdır. Digər məsələlər gələcək. Bəyim xanım oxumağa başlayanda düşünmürdü ki, tez böyüyüm, oxuyum, pul qazanım ki, hal-hazırda ümumiyyətlə kommersiya marağı olan heç bir iş şey etmir xanəndəlikdə. Yalnız peşəkar fəaliyyətdir. Bundan danışacaq yeri gəlmişkən, amma bir ifadan sonra. Buyur əzim, buyur. Durur aşkım. Hani o
saçlarına taç yaptım çiçekler. Ay hani ya güzel gözüm ceylanların pınarı. Hani kuşlar açan bin bin renkli çiçekler. Çok teşekkür ederim güzel musiki çalengi için, ama ben bir büyük bir səhv bıraktım ki bayağıdan beri bizim musikiçilerimizi təqdim eləmədim. Axı bugün bəyimin ifalarının bu cür güzel, axıcı, ahengdar səslənməsi bilavasitə həm də bizim dəyərli ansambl üzvlərinin məharətinə bağlıdır. Ona görə büyük məmnuniyyətlə tez bir zamanda səhvimi düzəldərək demək istəyirəm ki, bugün bəyim xanımı Tarda Rüstəm Müslümov müşayiət edəcək, kamançada Elvin Novruzov, elektropiyano, piyanoçumuz Anar Abbasov, nağara və perkusiya Xəyal Abbasov, zərb alətlərində isə Elvin Həmidovdur. Sizdən bu cür davam etməyi də gözləyirik. İstəyirik ki, bəyim xanım bugün öz gözəl səsi ilə sizin müşahiyyətinizə arxalanaraq, söykənərək ürəyimizə oxşayan əsərlər təqdim eləsin. İndiyə qədər ifa etdiklərinə nəzər yetirincə baxıram ki, çox maraqlı bir seçim var əslində Azərbaycan bəstəkarlarının əsərlərinə müraciət edib, onların üzərində xanəndəlik imkanlarını göstərmək və bir xanəndə olaraq ki, mən bəyim xanımı
xanəndə olaraq bilirəm, tanıyıram. Amma estrada mahnıları, özü də klasik estrada mahnıları, sonradakı türk musiqisi. Ümumiyyətlə, bəyəm, öz yaradıcılığında daha çox nəyə arxalanırsan, daha çox hesabı nəyə görə tutursan, öz istəklərin, yoxsa tamaşaçı məni necə qəbul edər, görəsən bəyənərlərmi, bəlkə tamaşaçıların ən çox dinləmək istədiyi, görəsən budumu, yəni o qanun nədir, yəni daha çox nəyə arxalanırsan, daha çox nəyi göz önünə alırsan. 2005-ci ildə, yenə deyirəm, yaradıcılığımın ikinci etapındakı mən sırf xanəndə kimi tamaşaçılar tərəfindən qəbul oldum, sevildim. Amma ondan daha sonra mən 2009-cu ildə deməli bir yollara yağış yağır adlı mahnı oxudum. Təklif elədilər ki, İfam 4-5 müğənniyə təklif olunmuşdu. Həmçində mənə ki, kimdə bəyənsələr, onda o ifaçıda qalsın. Yəni elə oldu ki, o mahnını mənim İfamda sevdilər. Və tamaşaçılara təqdim elədik o mahnını. O qədər o mahnı mənə uğur gətirdi ki, o qədər sevildi ki tamaşaçılar tərəfindən. Yəni o gündən sonra hansı proqrama getdim, hansı konsertə getdim, dedilər ki, o mahnını mütləq oxu. Həqiqətən çox qəşəng mahnıdır. Səsində də çox qəşəng belə səslənirdi. O dilləri səsinə oturdu. Bax, o səsinə çox bilmirəm, səsindən irəli gəlir ya o sözlərində hərənin bir özünü tapmağı var ki, çox mənalı sözləri var. Yaz keçəsi dəli dolu, buludlu giley dolu, yerdə bir qız unudulub. Yəni hərənin bir taleyində niskilli anları olur, dərtli anları olur. Hərənin bir o yağışlı havada oturub unudulmağı, yəni o etaplar şiirdə hər bir qız qadın. Bilmirəm, ondan irəli gəldi, ya elə mahnının uğuru oldu, ya ifanın, onu da deyə bilmərəm. Amma elə bugünkü gündə də, bugünkü proqrama da məsələn mahnıla canlı elə bizim qardaşlarımızdan istədim ki, canlı olaraq tamaşaçılarımıza təqdim edeyim. Çox həqiqətən də gözəl mahnıdır. Biz birazdan sizin o istəyinizi reallaşdırıb, sizin və ansamblin müşahidinin o mahnını mütləq dinləyəcəyik. Bəyim, həyat ümumiyyətlə qazanc, qazandıqlarımızdan və itirdiklərimizdən ibarətdir. Sanki bir böyük itkinin müqabilində səbr edincə Allah Taala bir böyük qazancla mükafatlandırır. Əminəm ki, və bir hiss edirəm, bu başqa cür ola da bilməz. Bu mövzuda danışmaq çox çətindir, amma ananın itirdiyin o dövr bir gənc qız üçün, hələ ailə qurmamışdın onda, necə böyük bir itkidir, necə böyük bir sarsımdadır ki, bu heç vaxt nə soğuşmaz, nə o yara tam keçməz. Keçsə belə yeri o hər zaman sızıldayır. Bu itkini hər zaman hiss eləyirsən, kəş ki o nəvələrini görəydi deyə düşünürsən. Allah bütün dünyasını dəyişən valideynlərə rəhmət eləsin. Amma o itki və sonrasında artıq gözəl bir ailəyə sahib olmağın, sanki bir tərəfdən böyük bir dəstəyini itirdin, amma digər tərəfdən sənə həyatın boyu dəstək olacaq bir insanı qazandın. 5 övlad qazandın, gözəl bir ailə qazandın. Bax, o keçid dövrünü necə yaşadın, onu bilmək istəyirəm əzizim. Yəni, hiss eləyirəm, başa düşürəm də ki, çox çətin bir dövrdən keçmisən. Onu düz vurğuladın ki, Allah elədir ki, bir tərəfdən aldı, sanki bir tərəf. Yəni, yoldaşımı mənə həyatımın elə dönəmində qarşıma çıxartdı ki, əslində anamın xəstəlik dönəmlərində yoldaşımdan biz sırf dost kimi bu elə bu bizim tanışdığımız da bu yollara yağış yağır mahnısından başlamışdı münasibət. Dost yəni kimi münasibətimiz var idi belə. Anamın xəstəlik dönəmində anamı itirəndən sonra artıq o mənə o qədər yəni ki çox dəstək oldu. Bir növ arxa dayaqda, çünki bilirsiniz, qardaşım həmən dövrdə əskərlikdə idi. Yəni ata yox, bacı yox. Belə çox çətin bir dönəmdə idim. Yəni Allah qarşıma elə anda çıxartdı ki, bəlkə gec gəz ondan sonra ondan belə deyərdim də xəstəlik dönəmlərində biz tanış olmasaydıq, o yəni onu tanımasaydım belə sonrasında mən heç kimi həyatıma qəbul edə bilməzdim. Çünki çox pis depressiyaya düşmüşdüm, stresə düşmüşdüm. Yəni ki belə deyək də ancaq ölümdən başqa bir şey arzulamırdım, düşünmürdüm. Amma bir ayaqda tutan məni onun, məsələn, dəstəyi, sözləri, təsəllisi falan. Sonra da yəni ona belə deyim, dost münasibətimiz olduğuna, artıq mən ona bələd olduğum üçün, yəni bir müddətdən sonra təklif elədi ki, də ailə quraq. Yəni gördüm ki, fikrində ciddidir. Xarakterinə təbii ki, bələd idim. Artıq belə deyim də özümü o qədər məsələn sirdaş bilirdim, dost bilirdim, arxa bilirdim ki, qəbul elədim, dedim ki, da
evden başımı götürüm gedim, ya uyanlıq olacağım ya bu yanlıqda. Yani çok çətin bir dönem idi. Yenə şükürler olsun ki bu yanlıq. Allah'a, bu yanlıq oldu. Hə, şükür ki bu yanlıq oldu. Elə her duada da əlim göydə Rəbbimə dedi ki sonsuz şükürler olsun ki karşıma məhz elə bir insan çıxartdı ki məni başa düşdü, mənə hayan oldu, arxadayaq oldu. Həqiqi sözün həqiqi mənasında arxadayaq oldu. Yani Allah'ıma sonsuz şükürler ona və verdiği evlatlara. Mən bu fürsətdən istifadə edib ona təşəkkür eləmək istəyirəm Bəyim xanımın yoldaşına ki, o Bəyim xanımın sənətinə də böyük hörmətlə yanaşır və heç bir şəkildə o sənətin adilləşməsini istəmir. Mən onun sənə olan münasibətini və sənin sənətdəki hərəkətinə baxanda düşünürəm ki, bəli, belə görünür ki, Bəyimin ailəsi onun sənətdə çox fərqli və özəl bir yerdə olmasını istəyir. Yəqin ki, elə bu səbəbdəndir ki, el məclisləri falan da qatılmırsın. Ha, yəni əvvəldən, çünki məni bu sənətdə gördü, sevdi. Yəni necə əvvəldən söz verdiyə ki, sənətdən aralamayacağam, yəni sənətinə davam eləyəcəksən, amma yəni el şənlikləridir, qastrol səfərləridir. Bunlara qadağa qoymuşdu əvvəldən. Mən də yəni razılaşdım ki, əgər yaxşı olsan, niyə də olmasın da. O gündən bugünə kimi necə belə de sözün ağası oldu həqiqətən də. Yəni el şənliklərindən başqa indi qastrol səfərləri elə olur ki, özü İsrailə falan Türkiyəyə gedib gəlmişik. Biri özü məsələn işdən çıxanda gələ biləndə gedib gəlirik bir yerdə. Yəni o da problem olmadı şükür. Amma el şənlikləridir qadağa qoydu. Mən də yəni normal qarşıladım. Çünki ailə başçısı da bir xarakterli kişi olaraq, yəni tam normal baxdım bu qadağaya. Amma qalan səhnə fəaliyyətimdir, efir fəaliyyətimdir, müəllimlik, pedagoji fəaliyyətimdir. Bunların heç birinə qadağa qoymadı, şükür. Sağ olsun. Valla, mən nə deyə bilərəm? Sadəcə təşəkkür etmək olar. Çünki və lazımdır da. Çünki bir xanıma, yaradıcı bir xanıma, səhnədə olan xanıma nə lazımdır? Dəstək. Ancaq dəstək. Ailədən arxayın olandan sonra. Yəni, bu çox vacib bir məsələdir. Həm də ki, o güvən, o hörmət, o dostluq, sizin ki münasibətlər dostluqdan başlayıb. Bu çox vacib bir məsələdir ki, dostluq ailədə o hisslər şəklini dəyişə bilir, doğmalığa çevrilə bilir, müxtəlif cürə davam eləyə bilir. Amma dostluq varsa, bu yəni hər zaman gücdür, bu hər zaman inamdır ki, mən buna çox sevinirəm. Bəyim, ən çox hansı mahnını sevir yoldaşım, sənin ifanda? Yollara yağış yağır. Yoxsa? Yollara yağış yağırı sevir. Füzuli kantatasını çox sevir, dinləyir. Mən müsabiqə vaxtı Şamaxıda Şahnaz muğamı oxumuşdum, Şəhdi Şahnaz onu tez-tez dinləyir. Aa, nə güzel. Yaxşı, bəs biz indi ona hansı mahnını hədiyə edək? O, yəqin ki, bizi izləyir, əminəm ki, izləyəcək bu efiri. Yollara yağış yağır bəlkə. Yəqin ki, yollara yağış yağır. Qəşəng bir çələnglə bəyimin ailəsinə, bəyimin sevənlərə, bəyimin əzizlərinə bu mahnını hədiyə edirik. Səhnədə görmək istəyirəm səni. Sevə-sevə. Buyur əzim. Thank you.
çiçekler, gözüm yaşlar dolmasın mı? Gözüm yaşlar dolmasın mı? Dolmasın mı ya? Solundan arıncı çiçekler, gözüm yaşlar dolmasın. Dolmasın mı? Dolmasın mı?
Ya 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 ya
suçundan Tanrı yaşa. Ömür ki var yar yarım için yollara yavaş yavaş. Ömür ki var yar yarım için yollara yavaş yavaş. Bu yavaş Tanrı umudu, dertlerimi unuttu. Daha neden ölüm yoktu yollara yavaş yavaş. Deli dolu, bulutlu gile dolu. Yerde bir kız unutulur, yollara yağış yağır. Yaz gecesi deli dolu, bulutlu gile dolu. Yerde bir kız unutulur, yollara yağış yağır. Yaz gecesi deli dolu, bulutlu gile dolu. Yerde bir kız unutulur, yollara yağış yağar. Yaz gecesi deli dolu, bulutlu gile dolu. Yerde bir kız unutulur, yollara yağış yağar. Çok teşekkür ederim. Bu mahnı beni laf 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 evvelleri apardı. Çünkü 2005-ci ildən biz senden tanışırıq. Sen elə o Muğam müsabiqəsindəki dövrünə təsadüf edir. Və sonralarda artık bu klipin ışığızı görəndə, bu mahnı çıxanda çok sevirdim. İndi də eyni təravətlə, eyni sevgiyle dinlədim. Minnətdaram əzim bu seçim üçün. Bəyim, səsindəki o leyli yanğısı var. O leyli çaları var. Heç ağlında olmayıb mı Leyli canlandırmaq və yaxud teatr fəaliyyəti, Muğam operalarımızda bir çıxış eləmək? Ay, əslində olub və o vaxtlar opera balet teatrından təklif də gəlmişdi. Hafiz müəllim bizim dəyərli rejissorumuz. Hafiz Quliyev. Hafiz Quliyev çox böyük sənətkarımızdı. Təklif eləmişdi. Mənim belə deyək də artıq ailə quran ərəfələrim idi və yoldaşımla məsləhətləşdim. O qadağalardan biri də. Aha, teatra şamil olundu. Teatra şamil olundu və ona görə də artıq gözümü çəkdim oradan. Amma ki repertuarına heç olmasa operadan bir parça salıb onu. Yox, qısa fraqment şəklində oxumuşam bir neçə dəfə. Leylinin şam səhnəsini ifa eləmişəm, görüş səhnəsini ifa eləmişəm, amma sırf opera səhnəsində Məcnunla falan filan yox. Yəni, düzgün olanı hər halda o bilir, onun da öz baxışı, öz mövqeyi var ki, böyük hörmətlə yanaşmalıyıq hər birimiz. Bu da bizim bir arzumuzdur. Əslində, səs imkanlarında səhnə görünüşü, faktura, bütün bunlar hamısı çox vacibdir. Amma yenə də, əslində bu istəyi bir audio proyekt qismində də reallaşdırmaq olar, mənə elə gəlir. O da maraqlı fikirdə olabilir. Niyə də olmasın ki, səs yazısı qismində hər hansı bir vizuallaşma, səhnə həlli olmadan sadəcə səs yazısı qismində məncə qalsa, sənin təqdimatında qalsa heç də pis olmaz. İnşallah, düşünərik, maraqlı təklifdir əslində. bu təklifdə və bu layihədə iştirak eləməyə belə hazıram bir şəkildə, əgər faydam dəyərsə, nə xoş. Çox istəyərəm, çünki bu yaxınlarda biz Aygül xanım Bayramova ilə bu veriliş çərçivəsində görüşmüşdük. Onun da nümunəsində mən bilmirəm nə üçünsə, bəlkə səs təmbiri olaraq, bəlkə sənətə münasibət tərəfdən aranızda müəyyən bir oxşarlıq hiss edirəm. Bilmirəm, bunu sənə deyən olubmu, yoxsa yox. Amma onun da sənətə bir özəl münasibəti var. Sənin də sənətə bir özəl münasibətin var, həm də tembr olaraq. Səni də bax, o qismdə, həm pedagoji fəaliyyətdə, həm səhnə fəaliyyətində görmək çox xoşdur indi və çox xoş olacaq da artıq bir neçə il sonra. Sənin özünün arzuların, bax, bu sənətlə bağlı Ağaxan Abdullayevdan,
Hatta daha önce Əfsər Cavanşırov'dan gelen yol bugün artık özün müəllimsən. Ama herkesin bir arzusu var, herkesin üst tuttuğu bir yüksəklik var. Senin için sənətdəki hədəflərin nədir? Öncə istəyirəm buradan Aygün xanımı da salamlayım, adını çəkdiniz. O da gözəl sənətkarımızdır. Mən onun xanımlığına, sənətinə, yəni böyük bir yerdə işləyirik. İstəyirəm buradan elə bizim Milli Konservatoriyamızın rektoru Siyavuş müəllim Kərimin də salamlamaq istəyirəm və bizim kafedranın rəhbəri, ustadımız, Allah ömür versin Arif müəllim. Arif müəllim. Babayev, Allah uzun ömür. Nə gözəl bir heyət var orada. Çox gözəl. Yəni ki bizim kafedrada o qədər gözəl müəllimlər var ki, hər birini salamlamaq istəyirəm. Həmçində Aygün xanım Bayramova. Mən fəxr edirəm ki, onlarla çiyin-çiyinə çalışıram, bir kollektivdə işləyirəm. Yəni, bu mənim üçün böyük bir xatirədir. Və ilk başladığım Əfsər Cavanşırov, daha sonra ilk Muğam müəllim mənim oldu, Zabit Nəbizadə, qaval tutmağı, Muğam ifa etməyi uşaq filarmoniyasında 6-7 yaşında ondan öyrənmişəm. Daha sonra isə Axan Abdullayev, Bülbül adına Orta İxtisas Musiqi Məktəbində artıq 11 il onun tələbəsi olmuşam, Milli Konservatoriyanın bakalavr, magistr pillələrində Axan Abdullayevdən təhsil almışam. Allah qəni-qəni ona rəhmət eləsin. Böyük sənətkar idi olsun inşallah. Çalışıram ki, hər zaman bəyim xanım kimi necə tamaşaçı məni görübsə, sevibsə, bundan sonraki illərimdə də, fəaliyyətimdə də o adı və o adın altında istər səhnə mədəniyyəti olsun, istər şəxsi mədəniyyəti olsun, belə də davam eləmək istəyirəm. İndi hara kimi gedəcəm, nələrə çatacağım, nələrə çatmayacağım, o da Allahın bir qismətidir, yazısıdır ki, yenə deyirəm, mən hər zaman çalışıram, öz sənətimi qoruyum, öz adımı qoruyum. Gerisini də Allah verər də sağ olsun, verməz də sağ olsun, verdiklərinə də milyon şükürlər olsun. Bəyim, bəs bu sənət cəmiyyəsində, indi ailənin dəstəyini bildik, bu çox gözəl. Sənət cəmiyyəsində səndən ilk vaxtla başlayanlar da var, çiyin-çiyinə pedagoji fəaliyyətlə məşğul olduğun insanlar da var. Dost deyə biləcəklərin çoxdurmu? Səninlə, belə deyim də, təmənnasız dostluq edən, səni sən olduğun üçün sevən, ola bilər kiminsə yolu ayrılsın, kimi ailəni seçsin, kimi sənəti seçsin. Yəni, burada dost məsələsində ümumiyyətlə bunlar çox önəmsizdir. Amma sənin qürurlana biləcəyin, bax, o təmənnasız dostların varmı? Sırf sənətdən söhbət gedir. Valla, sənətdə hamıyla yəni, münasibətim var, hamilə can deyirəm, can işləyirəm. Amma sırf yaxın mənim bir məsələm Leyla var. Yəqin ki, ifaçı, gözəl ifaçımızdır. O səs Türkiyədə falan da oxumuşdu. Amerikaya keçdi. İndi Amerikada ailəlidir. Yəni, mən uşaqlıq illərimdən ondan biz belə də çox yaxınıq. Yəni ki, sırf dost deyə biləcəyim, sir bir-birimizə bölüşə biləcəyimiz Leyla ilə çox yaxınam. Qalan hamısı ilə, yəni bir ad çəksən biri, inciyər biri belə, belə at çəkmək istəmirəm ki, kimlərsə inciməsin. Yox, əlbəttə, mən sadəcə münasibətlər necə tənzimlənir? O illər dostluğu bəlkə ola bilər müəyyən mənada soyudurmu? Çünki bir ara həqiqətən də çox az-az görürdüm şəxsən. Mən efirdən belə çox az-az görürdüm səni və deyirdilər də ki, bəyim xanım artıq ailə qurub biraz uzaqlaşıb. Mən bugün yenidən camiyədə, yenidən səhnədə olduğuna çox sevinirəm, öz işinin başında durduğuna çox sevinirəm və sadəcə maraqlıydı ki, o illər sənət insanlarını uzaqlaşdırırmı bir-birindən, arada o müəyyən bir soyuqluq yaradırmı? Həm də sənət rəqabətdir də, rəqabət olan yerdə həmişə nəsə bir sağlam rəqabət aparmağa hər kəs bacarmır. Özün də yaxşı bilirsən, artıq ailəli olanla subay bariyerlər biraz yaranır, bu baxımdan biraz da həyat ritmi olmasa, dəyişir. Həyat ritmi dəyişir, fərqlən, qayğıların artır. Əvvəlki kimi subay vaxtı necə, məsələn, yığışırdıq bir yerdə, arada bir söhbətləşirdik, gəzirdik falan filan, artıq o tandemlər olmur da. Ona görə də istər-istəməz belə deyir, bir köynək aralanırsan. Uzaqlaşırsan. Yetər ki, kin olmasın, yetər ki, gözü götürməzlik olmasın, paxıllıq olmasın. Yəni, həqiqətən də bunlar çox vacibdir. Əgər ətrafda belə bir insan varsa, sənə yaxın olan, amma əslində ürəyində kin olan, elə yaxşısı budur ki, uzaq olsun. Bilirsən, Leyla, hər kəs düşünsə ki, bu hərənin bir səs tembri, necə səs tembri varsa, hərənin eləcə də sənət cığırı var ki, onu Allah hərə üçün ayrı-ayrı çizib. Mən paxıllıq eləməklə, quyu qazmaqla o yerdə qalsın. Onsuz da o mənə Allah yazmayıbsa, mən onu quyu qazsam belə, o getməsə belə mən yenə gedə bilməyəcəm, başqa biri gedəcək. Yəni ki, hər kəs onu düşünsə ki, Allahın qədəri var, qisməti var, yazısı var, o mənə deyir ki, o paxıllıq da olmaz.
Ama onda da yəqin ki dünyanın tərazı pozular da. Çünki dünya ilə o xeyirlə şərin mübarizəsində necə deyirlər, var artıq bu min illərlə davam edən bir prosesdir. Tək ki Allah hər kəsi ürəyincə mükafatlandırsın. Mən sənə həmişə möhkəm, həmişə ayaqda, həmişə üzü gülər, könlü gülər olmağı arzuluyuram. Əzizim bəyim, ailənlə, 5 şirin şəkər övladınla və sənə artıq mənəvi övlada çevrilən tələbələrinlə bərabər gözəl bir həyat yaşamağı arzuluyorum. Səhnədən əskik olma. Sənətdən necə əskik olma və qarşına qoyduğun o hədəflər sənin səsində eşitməli olduğumuz, eşitmək istədiyimiz yox ha, eşitməli olduğumuz çox əsərlər var hələ. Onu bizdən əsirgəmə. Nə qədər ki sizlərin, tamaşaçıların istəyini, sevgisini görürəm və o qədər də çalışacağam ki sizlərlə birgə olum. Nə vaxt ki görəcəm ki yox, artıq istək yoxdur. O zaman inanmıram ki bu belə olsun. Bəyim, inanmıram bu belə olsun. Bilmirəm evdə çay içməyi xoşlayırsınızmı yoxsa yox, amma çay içəcək şükürlər olsun ki böyük bir heyətim var. Ona görə bizim verilişimizdən və bizim sponsorumuz Berqadan sizə, sənə, ailənə, doğmalarına bax qəşəng bir çay dəmləyib, hamını yığarsan masa ətrafına. Və deyərsən ki söhbət musiqidən gedir kollektivi, Berqa çayı bizim üçün çay göndərib. Gəlin içək və verilişə baxaq. Verilişə baxanda bu çayı içərsiniz. Çox sağ olsunlar hədiyələri üçün, sizə də minnətdaram. Təşəkkür edirəm əzizim. Biz sonda bəyimdən ifa almadan sağollaşa bilmərik. Güclə nəhayət ki dəvət edə bilmişik, nəhayət ki onun səsini eşidə bilmişik. Bəyim, bir daha təşəkkürlər və səhnə sənin. Mənsə hər kəsin həyatında hər şeyin ürəyincə olmasını arzuluyuram. Həm işi, həm ailəni bərabər şəkildə, gözəl şəkildə davam etdirməyi arzuluyuram. Hər bir işgüzar xanıma, hər bir işgüzar bəyəfəndiyə insan özü prioritetlərini müəyyənləşdirməlidir. Və bu prioritetlər uğrunda hansı qurbanları verir, bu artıq hər kəsin şəxsi məsələsidir. Yetər ki, heç kim öz əqidəsinə, öz əməyinə, məsləyinə xəyanət etməsin. Onda məncə dünya daha gözəl olacaq. Özünüzə yaxşı baxın və bizi dinləməyə davam edin. Bahar çağında
hesabı var.